Wer dich im Hanımlar ve cenablar, talk show'un aparıcısı Nurhane Güler. Akşamınız hayır. Teşekkür. Elçana elleriniz var olsun. Hoş gelmişsiniz. Hürmetli auditoriyamızda eyleşen konaklarımız, çok hürmetli ekspertlerimiz, her biriniz hoş gelmişsiniz. Aziz televizyon tamaşaçıları, hoş gördük sizi. Akşamınız hayır olsun. Konaklarımızı bir salamlamak istedim. Bugün bizim konaklarımız arasında Elmit Klinikasının hekimi var. Ayfare Hanım, hoş gelmişsiniz. Sefa getirmişsiniz verişimize. Nazilə Hanım Səfərli salamlamak istedim. Bizim çok hürmetli Şairə Hanımımız. Hoş gelmişsiniz Nazilə Hanım. Vasif müəllim, hoş gördük sizi. Vasif müəllim bizim çok hörmətli hüquqşünasımız ve artık çıxış yolu ailəsinin bir üzvü. Ve bugün bizim aramızda Ceyhan Nur var. Azərbaycanda ilk olarak milli fast foodumuzun yaradıcısı, restorator. Ceyhan Bey, hoş gelmişsiniz. Və əziz tamaşaçılarımız, diqqətinizə çatdırmaq istəyirəm ki, ötən verişlərimizdən yəqin ki, hər birimizə məlumdur. Bilirəm ki, bizim ekspertlərimiz də artıq verişlərimizi yəni, izlədikcə görürlər. Bizim Cəllabatla bağlı son çəkilişlərimiz. Cəllabatda Ramin Bey'in ailəsində baş verən hadisələr, qızının qaçırılmağı, Aynurənin qaçırılmağı, daha sonra hal-hazırda Ələmdarın, onun böyük qızının həyat yoldaşı Ələmdar axtarışdadır, Ələmdarın axtarılması. Belə deyim, bizim ekspertlərimiz, Vasif Bey, siz də bilirsiniz ki, Savalan müəllimə dərin təşəkkürümüzü bildiririk, Əkbər müəllimə təşəkkürümüzü bildiririk, Adəm müəllimə təşəkkür edirik, Elçin müəllimə, Könül xanıma, İradə xanım Əliliyə təşəkkür edirik ki, onlar iki dəfə Cəllabada səfər etdilər. Bu ailə ilə getdilər, görüşdülər. Sonuncu dəfə də qız tapıldıqdan sonra gedib görüşdülər ailə ilə. Görüntüləri imkan varsa verək, tamaşaçılarımız da görsün. Və belə deyim də, ailədə yəni hər şey son durumu normal idi. Amma bizə Ələmdarla bağlı bir, belə deyim də, bir xəbər gəldi, əzizlərim. Bir xəbər gəldi, hal-hazırda axtarışdadır o, Nazilə xanım, siz də bilirsiniz. Axtarışdadır bu şəxs, onun haqqında məlumatı olan yoxdur, hardadır, necədir. Sonuncu dəfə o 14 yaşlı öz baldızını, belə deyim, görürsünüz ekranlarda. Yəni, qız az yaşlı olduğuna görə biz onun üzünü göstərmirik, amma baxın, bizim, belə deyim, ekspertlərimizin sayəsində bu ana da, ata da, yəni öz qızlarına qovuşdular. Artıq uşaq deyim də, belə deyim, uşaq, gənc qız, 14 yaşı var, evlərindədir. Belə dramatik danışırsınız, əsəbləşirəm. Onun üzünü göstərmədik, nə də onun üzünü görsün birincisi. Bacı bacının altına ömür boyu it küçüyü tullayar. Yəqin görüb ki, bacısı xoşbəxtdir. Bunun qızların da 13-14 yaşında çılğın dövrləri başlayır. O dövrdə də valideyn evlatla təmas qurmayanda qızlar bax bu yollara gedirlər. Necə yəni üzünü göstərmədi? Onun üzünü göstərmək lazım delələrinin ki, hamı tanısın. Sadəcə olaraq, Vasif müəllim, yəqin ki, siz doğrusunu söyləyərsiniz. Onun yaşı az olduğuna görə biz... Yaşınızda iş az deyil. Yəni biz əvvəlki efirlərdə də ona münasibət... Bəli. Yəni ona münasibət bəsləmişdi əvvəlki efirlərdə də. Xanımın yaşı 16 tam olunmayıb, yəni bilirsiniz. 14-dür. 14-dür. Yəni cinayət qanunvericiliyində var cinsi azadlıq və bir də var cinsi toxunulmazlıq. Bəli. Yəni cinsi, bu hissə aiddir cinsi toxunulmazlıq hissəsində. Yəni hətta 16 yaşına qədər xanımın öz razılığı olsa belə, onunla cinsi münasibətdə olma, bu bir cinayətdir. Yəni cinayət əməli yaradır. Yəni hətta o özü desə də, çünki özü dedi ki... Yəni hətta razılıq versə belə. Yəni bu nöqtəyi nəzərdən də qanunvericilikdə buna cinsi toxunulmazlıq adı verilmişdir. Yəni sən istəsən də, istəməsən də... Bu bir cinayətdir. Bəli, bu yəni, belə deyək, qanunverici orqan, Milli Məclis məntiq nöqtəyi nəzərindən bu maddə üzrə işləyəndə, bunu qəbul edəndə uşaqların təhlükəsizliyini, sağlam həyat yaşamasını nəzərdə tuturlar. Yəni, onu təmin edilməsi üçün nəzərdə tuturlar. Və bugünkü halda da bildiyim qədər desən hamilədir, yaxsa... Valla deyiblər, yəni biz demirik, biz demirik, yəni söz bizdən olmasın. Yəni bu hallarda... Amma onu da söyleyeyim ki, üzr istəyirəm, sözünüzü kəsirəm, yəni yeri gəlmişkən deyim ki, o kənddən bizə çoxlu sayda telefon zəngləri var.
nədir? O ailə haqqında danışırlar, ümumiyyətlə bu hadisə haqqında danışırlar. Düzdür, anonim zənglərdir. Yəni insanlar qapı qonşudur, istəmirlər qohum əqrəba, bilirsiniz də özünüz. Bir tərəfdə elə kişini kənddən çıxardarlar. Baxmayaraq ki, günah onun balasındadır, amma həmişə atanı günahlandırarlar, ananı günahlandırarlar. Amma son zamanlar cəmiyyət də günahkardır buna görə. Çünki məktəblərdə təbliğat getmir. Kənd məktəblərində, rayon məktəblərində heç getmir. Şəhər qızlarına onsuz da ehtiyac yoxdur. Belə deyə bilmərik də, məktəblərdə təbliğat getmir. Bizim çox yaxşı müəllimlərimiz var. Müəllimlərimiz yox, hər zaman bunu söylüyürlər. Yox, cinsi təbliğat getmir. Ondan deyil, nə olsun? Onlarla birə-bir psixoloq danışmalıdır. Onların fərdi qaydada. Bəli, bəli, hamısı ilə danışmalıdır. Fərdi qaydada biz kimə desək ki, psixoloqun yanına get, deyəcəklər, mən xəstə deyiləm. Mən yəni xanımla nəyə görə razılaşıram bizim ekspertimizlə? O baxımdan ki, söhbət təlim tərbiyə dedikdə, yəni qanunvericiliyin müddəalarını insanlar bilməlidirlər. Yəni, bəlkə də o ki, qaçırdan adam ki var, adı yadıma çıxdı, qaçırdan adam ki var. Ələmdar, ələmdar. Ələmdar bu cinayət qanunvericiliyin bu maddəsindən xəbəri yoxdur. Xəbəri olsaydı deyirsiz eləməzdi. Yəni, mən fikirləşirəm ki, təbliğ baxımından... Mən inanmıram xəbər. Ola bilər ki, Azərbaycanda belə bir şeydən xəbəri olmayan bir adam olsun. Basif müəllim. Ola bilərmi? 26 yaşında bir gəncdir, ailəsi olub, uşağı, arvadı. Necə onun xəbəri ola bilər? Onun ailəsindən xəbəri yoxdur. Qanundan nə tər xəbər olsun? Böyük ehtimalla ki, biz hesab edirik ki, onun xəbəri yoxdur. Xəbəri olsaydı addım atmazdı. Xəbəri olsaydı addım atmazdı. Bizim növbəti bir qonağımız da var. Bizim çox hörmətli teleaparıcımız Samir bəy gəlib. Buyurun, gəlin bura. Gecikən tamaşa Başlarımızı bir daha hoş gəlmisiniz. Hoş gəlmisiniz. Bu dəfə sizi cərməliyirik. Gələn dəfə cərməni sizdən alacağıq. Mən istəyirəm ki, indi hal-hazırda bizə deyəsə Savalan müəllim zəng edib bizə. Buyursun, amma Savalan müəllimin zəngindən sonra əziz tamaşaçılarımız o kəndin bir sakini, adını, soyadını da söyləyib Balaş Səfərov. Bax, Balaş Səfərovun dediklərini dinləyəcəksiniz və şoka düşəcəksiniz. Ələmdar haqqında bizim sizə deyəcəklərimiz var. Alo deyək Savalan müəllimə. Salam, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun, müəllim. Hamınızı salamlayıram, hörmətli ekspertləri, bütün çıxış yolu verilişinin tamaşaçılarını salamlayıram. Və yəqin ki, bilirsiniz də, daha gün mənim başıma gələn hadisə, bu məsələ ilə əlaqədar evdə, ailə uşaqla oturduğum yerdə zəng gəldi. Daha doğrusu, üzrüsüm vızdır deyilən şeydə, yəni pəsləndi iki dəfə. Aha. Mən əksinə yığdım nömrəni və xanım götürdü, qızın anası. Aha. Və al yudu qara sərdi. Sizi? Bəli. Savalan müəllim, nə üçün, səbəbi nə idi? Əsas odur ki, yaş buraxmayırdı. Sadəcə mən də anlaya bilmədim, sadəcə inanın ki, hələ də özümdə deyiləm. Yəni ki, siz və mən orada bütün... İştirakçılardan yeganə onların tərəfini saxlayan şəxs biz olduq. Xanım, bir də mən oldum. Bəli. Valideynlərin gördük ki, bəli. Biz studiyada Ceyhan bəy gördük ki, hər kəs valideynlərin üstünə gedir. Hər kəs Nazilə xanım kimi valideynləri günahlandırır. Biz Savalan müəllimlə belə olaq da tərəf olduq. Keçdik valideynlərin tərəfi. Ona görə Savalan müəllimə bəli, təşəkkür eləyiblər də Savalan müəllim. Biz ən çox mən oradakı o körpəyə və o böyük bacıya rəhmim gəldi. Nə anaya, nə Ramin bəyə, nə o kiçik qıza, nə qeyradis, heç kimə yox, o körpə uşağa. Qurban onlardı da. Bəli, və böyük qıza rəhmim gəldi. Və xanım dedi, mən sözün düzü, onun dediyi sözləri söz olaraq qəbul etmirəm heç, amma mənə pis təsir edən haqqımın itməyi oldu. Və xanıma dedim ki, çox sağ olun, haqqımı itirdiyiniz üçün. Daha başqa söz demirəm, çünki mən heç kimin səviyyəsinə yenmək istəmirəm. Sözünüz məni gözəl tanıyırsa, ekspertlər orada gözəl mənim dəyərli dostlarım, hamısı Nazilə xanımdır, Vasim müəllim. Savalan müəllim, mən təşəkkür edirəm. Ən azından siz iki dəfə o uzaq yolu gedib gəlmisiniz. Və əziz tamaşaçılar, bizim ekspertlərimiz elə insanlardır ki, inandırım sizi, inanın mənim səmimiyyətinə. Çəkiliş bitir bizdə, saat 7-də bizim proqramımız bitir. Çəkiliş bitəndə mən deyirəm ki, filan rayona getmək lazımdır. Kim gedər? Əgər burada 6 nəfər əyləşibsə, 6-sı da deyir ki, gedirik. Və o gedən insanlardan idi Savalan müəllim. Gecə, saat, bilmirəm, saat 12-yə birə ora çatmaq söhbəti var. Sonra oradan yenidən Bakıya qayıtmaq. Bunlar hamısı əziyyətdir. Və onlar sizin qapınıza gəlirlər. Və insanın qapısına gələn, balası ilə adamı barışdıran bir insana belə münasibət eləmək, nə bilim?
Təşəkkür edirəm sizə. Nurayna xanım, mən çox kəskin danışıram və valideyni niyə qınayıram? Özüm də valideynəm. Mən hələ lovğalana bilmərəm mən necə valideynəm. Həmişə oğluma deyirəm ki, oğlum, siz yaxşı uşaqlar çıxsanız cəmiyyətə, hamı deyəcək, anası dilli dilavər, hörmətli balası necə olmalıdır, belə olmalıydı. Amma siz pis uşaqlar çıxsanız, hamı deyəcək ki, anası bütün günü çöllərdə idi, ev izi gördü ki, tərbiyə versin. Yəni, mənim üzümü ağardan və qaraldan evladımdır. Valideyn ona görə danlanır. Həmşə, buyurun, buyurun. Həm, bəli, çox şokdayım, hətta biraz nitkim də tutulub, baxıram bunu. Əslində, mən daha doğrusu desəm, belə şeylərin efirə getməsinin tam əleyhinəm. Amma bir tərəfdən də razılıq bildirirəm ki, nəyə görə efirə getməlidir. Heç olmasa bunu görüb ibrət alan valideynlər olsun. Ekspertlərimiz dedi, mən onlarla tam olaraq bəzi şeylərdə razılıyam, amma bəzi tərəfdən razılıq bilmirəm ki, deyilir ki, o uşaq və yaxud burada bu hadisə baş verib. Burada biz uşağı da qınaya bilmərik, çünki o, əslində biz o insan ki var, bu dəqiqə hal-hazırda axtarışdadır. Ələmdar. Ələmdar. Adını da çəkmək düzgün deyil. Mənə heç bir şey demək lazım. Sadəcə, adını tez-tez çəkirəm ki, yerini bilənlər hüquq mühafizə orqanlarına xəbər versin. Hamımız evlad yetişdiririk. Bir də şeyi bildirim sizə ki, yəni gözəl ekspertlərimiz, hamımızın evladı var. Biz bilmirik, biz öz tərbiyəmizlə, öz aldığımız atalarımızdan gördüyümüz tərbiyənin evladlarımızı doğru düzgün tərbiyələndirib cəmiyyətə faydalı bir vətəndaş kimi, bir insan kimi göstərməyə çalışırıq. Ömür boyunca borcumuzu yerinə yetiririk. Amma biz onu yetişdiririk, buraxırıq. Amma cəmiyyət, hansı cəmiyyətdə necə formalaşacaq, ona biz garanti verə bilmərik. O qədər gözəl ailələr olur ki, möhtəşəm, ali savadlı, gözəl tərbiyəyə malik olan ata-ana, amma evladları o qədər fərsiz çıxır. Ona qədər cəmiyyəti qınamaq lazımdır, cəmiyyəti düzgünləmək, qınamaq əsas. Əsas orada uşağın da günahı, 14 yaşı var onun, düzdürmü? Mən haradasa sizlə razıyam. Uşaqdır, o insan ki var onu yoldan çıxardı be. O insanı tapmaq lazımdır. Cəmiyyəti qınamayaq, cəmiyyəti qınamayaq. 14 yaşında uşağın məntiqi düşüncəsi haradadır ki, o nə bilir ki, bacının yoldan O insan yoldan çıxardı. Telefon zəngini istəyirəm mən. O insanı tapıb çıxartmaq lazım. Balaş Səfərov bizə telefon açıb və Ələmdar haqqında dediklərini, əzizlərim, Ələmdar haqqında dediklərini eşidəcəksiniz. Bu insan Ələmdarla bir yerdə, Vasif müəllim, işləyiblər, bir yerdə pul qazanıblar, bir yerdə dost olublar, bir yerdə çörək yiyiblər, çörək kəsiblər. Yəni, yaxınıdır, yaxını olan bir adamdır. Alo deyək. Aha. Səs yazısıdır sadəcə olaraq, aha. Dinləyək. Balaş, Lidiya televiziyasındandır, çıxış yolundan. Cəlləbad rəhəm Bəyxanı kəndindən. Balaş Söz Səfər. Ayın 23-ü işə getmişik, avqustun 23-ü kariyerə. Orada işləmişik ki, 23-ü sentyabr evə gəlmişik. Bizim orada pulumuzu vermədilər, dedilər ki, İkinizin Lənkərəndən şeyxdən sizə pul göndərəcəklər. Müdür dedi, Əliyev Zamik, pulunuzu Cəllabadda göndərəcəm, gətirəcəm. Biz də gəldi, nə qədər gözləri pul gəlmədi. Pulu da verib Ələmdara, 300 manatı. Gətir veriblər Ələmdara, Ələmdara deyilə onda götürüb, gedib elə saat 10-da gətir veriblər. Gecə saat 10-da gətirib pulu veriblər, ondan sonra gedib qız qatırdıb, 23-ü. Gəlib şikayət eləmir, heç yerə şikayət eləmir, sizin pulunuzu mən verəcəm. Sizdə bu faktlardandır ki, həmin gecə sizin pulunuzla o qızı götürüb qaçıb, yəni nəyə görə belə fikirləşirsiniz? O axşamı elə saat 10-da götürüb pulu, taksi şoförünə zəng gəlib, gəlib gedib qızı qaçırdım. Qız da hamiləlidir. Qız nə? Hamiləlidir qız. Və onu gəlməsi mənə dedi ki, yəni qız hamiləli olsuna görə də ona görə götürüb qaçırdı. Dəhşət. Dəhşət. Bu, bilmirəm, bu faktın doğru olub-olmadığı yenə də deyirəm, məsuliyyət bizim boynumuzda deyil. Bu faktı bizə söyləyən Balaş Səfərov oldu, həmən kəndin sakini, Ələmdarın yaxın dostu. Əgər bu fakt düzgün deyilsə, onda Ələmdar buyursun, Vasif müəllim, telefon açsın. İnsandırsa, ümumiyyətlə, bir meydana çıxsın. Başqa əyri işi yoxdur, bir dənə buna görə zəhv vuracaq. Ümumiyyət olsun, o üzə çıxmalıdır bu qədər günahdan sonra. 2 il bundan qabaq belə bir hadisə olmaq üçün, mən bəyəxlər dedim, 2 il bundan qabaq belə bir hadisənin mən şahidi olmuşam da, 13 yaşında qız uşağı təcavüz olunub.
Hətta ondan sonra nəyə gətirən? Sonda açılanda sütü açılan üstü də məsələnin üstündə. Tamam, başqa şey. Başqa bir şey yox, başqa bir şey deyil. Nəyə çıxdı? Özündən yaşlı evində ailəsindən xalası oğluydu. Uşağa hədə qorxu gələ-gələ yavaş-yavaş. Uşaqdır məntiqi. Yavaş aldıda təcavüz olmuşdu. Uşaq hamilə qalandan sonra uşaq ortaya çıxmışdı. Cəzasını çəkəcək. Söhbət mən onu fikrim oraya. Reklamlardan sonra davam eləyəcəyik biz müzakirələrimizə. Reklamlardan sonra talk show-umuz davam edəcək. Verilişin baş sponsoru İtalyan məişət texnikası Bompani. Sponsorlarımıza dərin təşəkkürümü bildirmək istəyirəm. Xüsusilə Bompani'nin adını çəkmək istəyirəm. Verilişimizin baş sponsoru və əziz xanımlarımız, bilirəm ki, siz hər biriniz evinizə, özünüzün zövqünüzə uyğun, mətbəxinizin, evinizin dizaynına və üslubuna uyğun mətbəx avadanlıqları axtarırsınız. Ən gözəl mətbəx avadanlıqları məhz İtalyan brendi olan Bompani'nin avadanlıqlarıdır. Buyurub istifadə edə bilərsiniz. 5 il sizə Bompani zəmanət verir. Çox keyfiyyətlidir, uzun ömürlüdür, polatdandır, paslanmır və ən əsası bizim azərbaycanlı xanımlarımıza yaraşan mətbəx avadanlıqlarıdır. Təşəkkürlərimi bildirirəm Bompani'ya verişimizin baş sponsoruna. Və Elmet Tibb Mərkəzinin adını çəkmək istəyirəm. Əziz tamaşaçılarımız, səhətinizlə bağlı bir probleminiz olarsa Elmet Tibb Mərkəzə müraciət eləyə bilərsiniz. Bugün də Elmet Tibb Mərkəzinin həkimi fizioterapiya şöbəsindən olan Aypara xanım verilişimizin qonağıdır. Və mən hər zaman sizə söyləyirəm ki, məhz bu aylarda zəli terapiyadan və iynə batırmadan istifadə edin ki, daha gümrah, daha sağlam olasınız. Baxın, Aypara xanımın yanına müraciət eləyə bilərsiniz. Aypara xanım hər gün səhər saat 9-dan axşam neçəyə qədər? 9-dan 6-ya qədər müraciət edirsiniz fizioterapiya şöbəsinə və Aypara xanıma demədən qoy mən deyim də, əgər çıxış yolunun adını çəksə sizin üçün endirimlər də olacaq. Olacaq, olmayacaq? Bəli, həmişə iki kimi bizim klinikada endirimlər var. Müraciət eləsinlər. Saat 9-dan 6-ya kimi klinikada. Fizioterapiya şöbəsinə müraciət edə bilərsiniz. Təşəkkürlərimizi bildiririk Elmet Tibb Mərkəzinə. Və əzizlərim, çıxış yoluna müraciət edən və hüquqi məsləhət almaq istəyən bizim azərbaycanlılarımız buyurun. Adəm müəllimə müraciət edə bilərsiniz. Adəm müəllim Respublikamızın ən tanınmış vəkillərindən biridir. Vəkillər kollegiyasının üzvüdür. Və siz belə deyim, 30-15-ə qısa olaraq 20 yazıb göndərməklə Adəm Məmmədov haqqında almaq istədiyiniz bütün məlumatları əldə edə bilərsiniz. Ünvanını, telefon nömrələrini, hal-hazırda ekranlarda da telefon nömrələrini görürsünüz. 050-991-33-53 və 070-291-33-53 nömrəsinə zəng etməklə Adəm Məmmədovla əlaqə yarada bilərsiniz. Təşəkkürlərimizi bildiririk Adəm Məmmədova bizimlə bərabər olduğuna görə. Və mənim əzizlərim, mən marinorun balıq yağlarını diqqətinizə çatdırmaq istəyirəm. Əgər sağlam yaşamaq istəyirsinizsə, bütün ailə üzvləri, uşaqdan tutmuş böyüyə qədər hər birimiz gündə 2 ədəd bu kapsullardan istifadə etməliyik. Düzdürmü, Aypara xanım? Omega 3 yağları bizə vacibdir, beyin hüceyrələrimizə vacibdir. Niyə biz tez-tez əsəbləşirik, niyə biz həyəcanlarınıq, niyə biz stresimizi ata bilmirik? Çünki bizim beyin hüceyrələrimizə omega 3 yağları vacibdir, mütləqdir. Amma bizim öz orqanizmimiz onu istehsal edə bilmir. Vacibdir ki, biz onu kənardan alaq. Kənardan almaq üçün bizdən sizə yaxşı bir məsləhət. Marinorum bizim qardaş Türkiyədə istehsal olunan balıq yağlarıdır. Qiyməti münasibdir. Şəhərimizin, ümumiyyətlə Azərbaycanımızın bütün apteklərindən soruşa bilərsiniz. Belə deyim də, o dərəcədə münasibdir ki, əgər mən ala bilirəmsə, hamımız ala biliriksə, deməli siz də ala bilərsiniz. Uşaqdan böyüyə hər kəs istifadə etsin. Təşəkkürlər. Marinorma Azərbaycana gətirənlər. Və mənim əzizlərim, mən burada Ceyhan Nuru da istəyirəm ki, bir tərif edim bizim dostumuzu. Əzizlərim, əgər siz Azərbaycanın milli fast foodlarından dadmaq istəyirsinizsə, 28 mol və gənclik molda yerləşən Dadlı Dünya restoranlarına buyura bilərsiniz. Dadından doymayacaqsınız. Çünki Ceyhan bəy Azərbaycanda bizim ilk milli fast foodumuzu yaradan bir insandır. Niyə biz dünyanın fast foodundan istifadə edək, ondan dadaq? Axı bizim öz milli fast foodumuz daha ləzzətlidir. Niyə biz belə deyim də, lülə burgerdən, cam burgerdən yeyib bəh eləməyək? Ona görə siz də mənim əzizlərim, buyurun Dadlı Dünya restoranlarına hər zaman sizin yolunuzu gözləyir və Ceyhan bəyə də dərin təşəkkürlərimi bildirirəm.
Bəli, mən istəyirəm ki, bizim azərbaycanlıların süfrəsində olan limonatlar və sular doğrudan da ən təmiz sudan, dağların qoynundan gələn sudan hazırlanmış limonatlar olsun. Baxın, Qızılquyu limonatları məhz belə sudan hazırlanır. Azərbaycanımızın sərvəti olan Şahdağdan gətirilən sudur. Xüsusi maşınlarda gətirilir zavodlara və azonlaşdırılır, karbonlaşdırılır və sizin süfrələrinizə gətirilir. Və ən əsası odur ki, Qızılquyu limonatlarını hər birimiz dadanda uşaqlığımız yada düşür. Uşaqlığımızda Vasif müəllim bir dad vardı, yadınızdadır. O dadın, o ənənənin belə deyim də vətəni gedir çıxır Gürcüstana. Həmin o Gürcüstan ənənəsidir ki, bugün onunla hazırlanır və mən belə başa düşürəm ki, əgər o dadlı, ləzzətli tərxun dadı, armud dadı, qızıl gül dadı o tamlardan dadmaq istəyirsinizsə, Qızılquyu limonatları bizim süfrəmizin bəzəyi olmalıdır. Nuş eləyin əziz qonaqlar. Uşaqlığımızı bir dənə xatırlayan. Amma uşaqlığımızı xatırlamaq üçün belə deyim də biz bu deliçka günə baxanlarından da datsaq uşaqlığımızı daha yaxşı yada salarıq, hə? Buyurun. Buyurun, zəhmət olmasa. Buyurun. Buyur. Buyur, buyur, buyur. Mən burdan Belaçka şirkətinə bir müraciət edəcəm. Onsuz da ondan tumlarını hər gün alırıq və son zamanlar biraz hiləgər olmuşam. Aha. Qabaq böyük paketlərdə alırdım. Aha. Sonra sən demə, baxdım ki, böyük paketlərdə alanda biraz simiçkalar köhnələ də bilirmiş. Balacalar tez-tez alınır deyə mən artıq balacaları alıram. Nostalji bir his yaratmaq üçün onu o kağız torbalar vardı, qabaq lülələr, lülə deyirdik, düzəldirdik. Belaçkanın yeni qablaşdırmasında əgər mümkünsə, ziyanınız mənlə nə olsun, amma xeyir görəcəksiniz. Lülə formasında Belaçka istehsal edeyim. Çox alınacaq. Bunu sizə ideya olaraq verirəm. Əla, indi siz bu qədər təriflədiniz ki, mən sizə hədiyə verim, hə? Mən buna qani olmaram axı. Teşəkkür edirəm. Təşəkkürümü bildirirəm və mənim əzizlərim. Əslində, çox gözəl təklif verdi. Çox maraqlı bir təklif verdi. O nostalji hissləri yada salmaq üçün formaları o kulöv formasında olsun. Hətta kağızlardır, qəzetlərdən gedirdik. Həmin onları bu paketləmədən istifadə edin, amma qəzet yazısında. Olar, təklifinizi mütləq Ayan MMC-yə bildirəcək. Belə təklif verdim, təşəkkürlər. Və mən istəyirəm ki, mənim əzizlərim, biz Ələmdarla bağlı olan bu söhbətimizi yekunlaşdıraq, fikirlərinizi bilmək istəyirəm. Deməli, mövzudan halə oldum, xəbərdar oldum, çox pis oldum. Yəni, qardaşımız danışdı, bir anlıq gözümün önünə gətirdim orada baş verən o hadisələri. Əslində, hər kəsin bacısının yoldaşı onun üçün elə bir qardaş kimi sayılır. Bəli. İstədiyi vaxt baldızın evinə gedə bilir, gələ bilir. Bax, bu hadisədən sonra artıq hər kəsin ürəyinə bir şübhə toxumu düşəcək. Xal düşmək məsələ. Xal düşəcək. Görəsən, bacımın yoldaşına inanınmı? Düzdür. Mən o valideynlərin halına acıyıram ki, övladlarını yaxşı tərbiyə verməyiblər. Düzdür. Bacı necə bacının yoldaşına göz dikə bilər? Bacı necə bacının xoşbəxtçiliyini əlindən ala bilər? Onun övladını gözü yaşlı qoya bilər? Onun yoldaşı ilə, nə bilim, bir yastığa o dırnağara baş qoya bilər. Yəni, bacı deyilən kəs, valla, elə qızı gərək göydən asalar. Amma mən indi bildim ki, valideynləri onun başına sığalayıb, gətirib otuzdurublar, təzdən evin yuxarı başında. Valideyindir, neyləsin, ey balasıdır, bay, çöl atası deyil ki. Həqiqətən, bu bütün cəmiyyətə ardır. Bizim birincisi, biz Azərbaycan xalqı kimi, müsəlman bir ölkəsi, bizim ardır, bu, bir abırçılıqdır. Əslində, o kəndə səslənmək lazımdır ki, özləri bir axsaqqallar qalxsın. Ümumiyyətlə, o ailəni o kənddən başqa bir yerə uzaqlaşdırmaq lazımdır. Digərlərinə dərs olsun. Digərlərinə dərs olsun ki, məhz Cəlilabad rayonunda belə bir, belə deyək də, əxlaqi yerində olmayan, milli dəyərlərimizə dəyər verməyən bir ailə var və bütün Cəlilabadlılar yığışıb o ailəni oradan uzaqlaşdırsınlar. Uzaqlaşdırsınlar ki, başqaları da... Ailəyə belə deməyək də, bütün ailəyə belə deməyək. Ailəyə belə demək, o ailənin atası, mən o kişini gördüm, o bir söz dedi, dedi ki, mən Vasif müəllim, səhərdən axşama qədər işləyən, evinə çörək pulu gətirən bir kişiyəm. Ailə bir yaxın çıxarmışam. O, bilirsiniz,
bu kişidir. Bu səhər gedir, axşam gəlir. Amma bu ailəsinin dedi ki, bilirsiniz nə dedi? Dedi ki, mən dedi balalarımı bilirsiniz necə ərköyüm böyütmüşəm. Yəni ata ailəyə belə kənar baxan adam deyil. Yadınızdadır da burada kişi danışanda elə dedi. Nurana xanım, birinci bu məsələni qeyd edək ki, həm qanunvericilikdə də bu var. Yəni həm uşaq hüquqları haqqında qanunda, həm uşaq hüquqları haqqında konvensiyada. Yəni bütün məsuliyyəti mən hesab edirəm ki, valideynlərdədir. Çünki valideynlər uşaqların təlim, tərbiyə, təhsili ilə məşğul olmalıdırlar. Bu gün qanunvericinin tələbləri nədən ibarətdir? Bu valideynin borcudur. Yəni valideyn mənim təhsilim yoxdur və yaxud da ki, belə deyək, qanunu bilməmək məsuliyyətdən azad etmir. O yoxdur nəzərdə. Mən hesab edirəm ki, burada valideynlərin məsuliyyəti var. Bütün valideynlərdə bu dərs olsun. Bu bir. İkincisi, mən razı deyiləm ekspertimizlə ki, cəmiyyətdən təcrid bilirsiniz. Bizim görünən, bir də görünməyən yanlışlarımız var. Bəli. Bəzilərimizin o elə yanlışları var ki, o görünənlərdən də pisdir. Bəli. Sadəcə Allah onları örtür. Bəli. O nöqtə nəzərdən hər bir cəmiyyəti təcrid etmək olmaz. Bir şəxsi etdiyi bu yanlışa görə təcrid etmək olmaz. Yəni bu gün nə oldu? Bu gün o yanlış etdi, düzdürmü? Bu gün etdisə, amma hər bir yanlışı bəli, düzəltməliyik. Bəli, bu gün aradan qaldırmalıyıq və nəticədə onu tərbiyə etməliyik və başqasına da bu təşəkkür edirəm. Tərbiyə olmalıdır. Təşəkkür edirəm və bizim bir qonağımız var, Tükəzban xanımı mən dəvət etmək istəyirəm. Gəlsin studiyamıza. Hardadır Tükəzban xanım? Bizim assistentlərimiz Tükəzban xanımı dəvət etsinlər. Gəlin Tükəzban xanım. Xoş gəlmisiniz. Buyurun, gəlin Tükəzban xanım, əyləşin burada. Tükəzban xanımı yadınızdadırsa, gəlin elə mən də əyləşim sizin yanınıza, xoş gəlmişsiniz. Tükəzban xanım bir dəfə bizim proqramımızda olmuşdu, şikayətlərini bildirmişdi. Gəlin bir xatırlatmanı izləyək, tamaşaçılarımızın da yadına düşsün. Uşağın saxlamağım getmir bir. Olsun pul da verin, boşatırım onu. Hər iki ananın münaqişəsini görür. Hələ uşaqlar barədə heç məlumatımız yoxdur. Onlar yaşamaq istəyirlər, yaşamaq istəmirlər. Ancaq anaların etirazını eşidirib. İstər o xanım, istər bu ana məndən inciməsin. Bu ananın da bu ailəyə müdaxiləsi çoxdur. Övladların qayğısında qalmaq üçün məvacib istəyirsiniz. Və ona qarşı mübarizə aparır ki, mənim evladım yaxşı şəraitdə yaşamalıdır. Mənim övladımın problemi olmamalıdır. Xanımın... Mənim o boyda evim, eşiyim var. Gəlsin, otursun, işləməsin. Harada otursun? Mənim. Niyə sizin evinizə qalmalıdır? Hər şeyin həddi var. Ərə vermişsinizsə gedib ər evində yaşamalıdır. Özləri bilərlər necə yaşamalıdır. Qaynanasının da könlünü alsın. Anasının da könlünü alsın. Belə əziz tamaşaçılarımız, hörmətli ekspertlərimiz, siz də gördünüz, bu ananın şikayəti kürəkənindəndir. Amma ötən verilişimizdən sonra mən belə anladım ki, o kürəkən meydana çıxacaq, gələcək öz ailəsinə, uşağına, xanımına sahiblənəcək, yiyə duracaq. Niyə onun uşaqlarını bu ana nənədir? Nənə belə deyim də uşağın başına sığal çəkər, nəviyə bir hədiyyə alar. Daha nənə bütün təqaüdünü alıb nəviyə xərcləməli deyil ki, onu saxlamalı deyil ki. Əli ayağı sağ, özü üçün gəzir, amma gəlib evlatlarına baxmır. Nə səbəbdir? Səbəbi qısa olmaq olar. Nə səbəbdən ayrılıq olub? Səbəbin anası bilir. Səbəbləri anası bilir. Oğlanın anası. Deyir, işləmir. Aha, oğlan işləmir. İndi bax, bayraq meydanında. Bəli. Mən 124 marşrutdan düşmüşəm. Mənim arxamda 8 marşrutda o dayanıbdır. Necə işləmir? Bəs bu qabağına yemək qoyub yiyir. Fikirləşmir ki, mənim balam nə yiyir. Neçə evladı var? Allah saxlasın. Məktəbə gedir ki, ayrılıblar tam olaraq. Görmüşkən, niyə sözünüzü demədiniz? Sürdü getdi. Kim sürdü? Siz düşünürsünüz ki, efirə çıxmaq o qayıb gələcək? 8 marşrutun sürücüsü. Ad familiyasını demişsiniz. Bilirlər, Ruslan. Hal-hazırda yenə əlaqə saxlayın Ruslanla. Bəlkə bizimlə danışdın. Ayrılıblar mı? Xeyr, ayrılmıyım. Bəs nə səbəbdən gedib oğlan? Heç nədən heç nə olmur axı. And olsun. Anam qurbansın, heç nə, ailə hamının ailəsi var. Heç vaxt evdə kişi və yaxud qadın ailəsini boşu-boşuna atıb getmir. Ya psixoloji xəstədir, ya da ki, nəsə bir problem olur ki, ayətir gedir, düzdürmü? Xəstə deyil, mən telefonla onunla danışmışam. Xəstə deyil, çox normal da danışır. Yəni, səbəb var, səbəbi deyil. İstəyiniz nədir? Yəni, belə deyək də, çıxış yolu tapmaq istədiyiniz nədir? Almet kəsdirmişəm. Boşanmadan, Vasif mənim. Boşanmadan. Boşanmadan. Başqa ad qoyublar da bilmirəm mən. Yox, mümkündür, bəli. Almet kəsilib, 160 manat. Nərmanov rayon məhkəməsində onu təsdiq edib. Bəli.
bu o pulu verməkdən oyun qaçırdı. Ha, başa düşdüm. Deməli sizin şikayətiniz ondan ibarətdir ki, alimenti versin. Müəyyən olunmuş. Əgər balalarına yiyə durub saxlamırsa, onda uşaqların haqqı məhkəmə qətnaməsi ilə müəyyən olunmuş aliment ödənilmir. Siz də şikayət edirsiniz ki, bəs hüquqlarınız pozulub, qızın hüquqları pozulub və nədən ödənilmir? Qız da xəstədir. Söhbət alimentdən getmir, söhbət ondan gedir ki, bu niyə ailəsini, ailəsinə niyə sahiblənmir? Adam nə ailəsindən boşanmır? Nazilə xanım, Ayfərə xanım, boşanmayıblar. Yox, boşanmayıblar. Adam ya boşanar, yox, boşanmadan da aliment ödəyə bilirlər. Mən bu yaxında bir təcrübədən gördüm ki, yəni boşanmadan da aliment ödəyirlər. Yəni aliment bilirsiniz də, aliment uşağın saxlanması üçün vəsaitdir. O yəni boşanıb boşanmama heç bir aidiyyəti yoxdur. Sadəcə ola biraz təcrübədə biraz artıb bunlar. Yəni bizim təcrübəmizdə bu çox artıb. Yəni sanki rəsmiyyətdə saxlayırlar qadını. Amma aliment ödəmirlər. Çox maraqlıdır. Yəni bir-birin bəzən qadın da razılaşır. Sanki rəsmiyyətdə saxlayırlar, ayrılırlar. Sanki üstlərində ad olsun. Nəsə psixoloji bir tərəf var onun. Siz təxəyyülə baxın bir. Mənim çox gözəl vurğudur Nurhan xanım. Əslində bu aliment deyilən indi 160 manatdır da. Amma 2 dənə uşağı var. Yazılı qanunlar var, yazılmayan qanunlar var. Xanım gətirmişdi uşaqları. İndi marketə girib çıxırıq, elə 100 manatı heç nə almadan çıxırıq da. Bunu o uşaqlar ki evdə ac qalırlar, heç kim acından ölməyib. Mən bilirəm ki o anamız belə deyim də küçədə durub əl açar amma qoymaz. Nənə baba nəvələr üçün bu şeyləri eləyərlər. Acından ölmür. Amma sadəcə tələb edir ki, niyə gəlib baxmır övladına? Haqlı tələbdir. Ata evdə necə rahat yata bilər? Allahın şahidi sən Nurani. Oturub bir tikə çörək yeyəndə məsəl üçün götürürəm ki, bunu mənim çox üzr istəyirəm. Övladım üçün də qoyun. Evə gedəndə götürüb aparacağam. Dəfələrlə şahid olmuşam. Yəni mən daddığımdan o da datsın. Mən daddımsa o da datsın. Necə o rahat evində yata bilər? Bunu Allah gör. Gec tez onun cəzasını alacaq. İnanısı çoxları var elə yatanlar. Hə, inan necə o rahat evdə yatır. Ola bilər indi onun həyatında başqa bir qadın var. Amma valla o qadın da gəlib keçəcək. Övladına sahib çıxmayan o qadına da heç vaxt sahib çıxmayacaq. Amma gec tez o uşaqların o kişini tutacaq. Gəl uşağıma bax. Səndən nə istəyirlər? Zəng edin, pazarlığı verə gətir. Zəng edin. Ruslanın telefon nömrəsi bizdə var. İstəmir səndən. Nə istəyir bax? Zəng edin. Siz zəng edin. Hal-hazırda telefonuna zəng çatmır. Telefonuna zəng çatmır. Onda anasına zəng edin zəhmət olmasa. Evlərinə zəng edin, ev telefonlarına burada zəng edin. Burada böyütməli 88-in marşrutun sahibi var. Gidib deyirsən, bir sözsüz söhbətsiz. Ya adama deyirlər işdən çıxırsan, ya aylığından tutulur. Burada nə var ki? Necə Ayfərə xanım? Niyə boşanmırlar? Mənim niyə istəmirsiniz boşatdırmaqsa pul lazımdır, düzdür? Boşatdırın icbari. Boşatdırmaq icra gəlsin onları tutsun. O pul boşanmaq üçün pul nəyə lazımdır? O məcburi işdə işləməlidir, pul ödəməlidir. Orada nikaha xitamdır, yəni izah edirəm sizə, bilmiş olasınız. Nikaha xitam üçün boşanma deyək də buna, 20 manatdır. Yəni bir cümlədir, yazdınız, 20... 20 manatas puldu deyir, adam pensiya alır. Bilirsiniz, bəlkə bu... Bilirsiniz, xanım... Reklamanın vaxtıdır mı? Hələ vaxtı amma mən bir gəlin də tanıyıram. Mən 20 manat bilirsiniz nəyə görə deyirəm? Bilirsiniz, siz mənə indi reklamdan sonra nə deyərsiniz, o başqa. Amma mən sizə deyirəm ki, 20 manat ağla batan bir rəqəmdir. Də? Yəni, belə deyək, bugün dövlət rüsumu kimi, qanunverici tərəfindən bir ağla batan rəqəm. Bugün biri desə ki, 20 manatım yoxdur, biz buna inana bilərik. Amma bugün siz bu cür zülmətdənsə, o, belə deyək də, o aydınlığa çıxmaq üçün 20 manatı verməyə dəyər. Və mən inanıram da, siz kimə bir yaxın, sizdən başqa bir qohum əqraba da var. Vasif müəllim, ayrılmaq istəmirlər. Burada ayrılmaq istəmirlərsə, bu başqa bir məsələ. Bu başqa bir məsələ. Ayrılmaqsa, heç biz də istəməriyə ayrılsınlar. Reklamlardan sonra davam edəcəyik. Reklamlardan sonra talk show-umuz davam edəcək. Verilişin baş sponsoru İtalyan məişət texnikası Bompani. Təşəkkürlərimi bildirirəm verilişimizin baş sponsoruna Bompani-yə. Əziz xanımlarımız, mənə elə gəlir ki, sizin də evlərinizə məhz Bompani yaraşar. İtalyan brendi, İtalyan məişət texnikası, mətbəx avadanlıqları. Çünki bax, bu İtalyan brendi məhz uzun ömürlüdür. Bompani sizə 5 illik zəmanət verir və ürəyiniz istəyən qaz və elektrik plitələrini, sobaları, mikrodalğalı sobaları, qab yuyanları, paltar yuyan, soyuducular,
müxtəlif cür mətbəx kranları və daha nələr, nələr və hər biri də sizin mətbəxinizin dizaynına uyğun, sizin mətbəxinizin üslubuna uyğun olan Bompani-dən istifadə edin. Bompani sizlərə yaraşır. Təşəkkürlər. Elmet Tibb Mərkəzinə bir daha təşəkkürümü bildirmək istəyirəm və səhətinizlə bağlı bir probleminiz olarsa buyurub müraciət edə bilərsiniz. Xüsusi olaraq mən Elmet Tibb Mərkəzinin fizioterapiya şöbəsini diqqətinizə çatdırmaq istəyirəm. Bugün də Aypara xanım Elmet Tibb Mərkəzinin fizioterapiya şöbəsindən olan həkim bizimlə bərabərdir. Buyurun fizioterapiya şöbəsinə müraciət edin və sağlığınıza qovuşun. Ən əsası zəlli terapiyada mütləq istifadə edin. Mən çünki ailəmizdə istifadə etmişəm, bilirəm onun dəyəri nədir. Siz də istifadə edin. Təşəkkürlər Elmet Tibb Mərkəzinə. Bəkirli inşaatı diqqətinizə çatdırmaq istəyirəm. Əgər siz də özünüzə gözəl bir mənzil təmir etdirmək və yaxud bir ev tikdirmək istəyirsinizsə, Bəkirli inşaatın ustalarına, mühəndislərinə müraciət edə bilərsiniz. Bəkirli inşaat günün 24 saatı işləyir. Baxın, əgər gecənin bir yarısı evinizdə bir kran sınarsa, xarab olarsa, müraciət edə bilərsiniz ekranlarda gördüyümüz telefon nömrələrinə. Həmən saatda Bəkirli inşaatın ustaları sizin evinizə gələ bilərlər. Təşəkkürlər Bəkirli inşaata. Adəm müəllimi bir daha diqqətinizə çatdırmaq istəyirəm. Hüquqi məsləhətlər almaq istəsəz buyurub müraciət edə bilərsiniz. Adəm Məmmədova və 3015 qısa nömrəsinə 20 yazmaqla siz Adəm Məmmədov haqqında bütün məlumatları əldə edə bilərsiniz. Bütün telefon nömrələrini və ünvanı. Təşəkkürlərimi bildirirəm Adəm müəllimə. Əzizlərim, Marinorm barıq yağlarını da diqqətinizə çatdırmaq istəyirəm. Əgər sizin övladlarınız Marinormun kapsullarından istifadə edə bilmirlərsə, onda bizim uşaqlarımız üçün bax belə siropları var. Bu siroplara bir balaca da portağal dadı əlavə olunub ki, balıq dadı tamı bilinməsin. Ona görə gözəl-gözəl istifadə edə bilərsiniz. Və Marinorma əslində belə deyim, ağıl dərmanı deyirlər. Niyə ağıl dərmanı deyirlər? Çünki bizim beyin hüceyrələrimiz getdikcə, biz böyüdükcə, yaşlandıqca təklənir. Təkləndikcə onlar bir-bir ölürlər və bizim yaddaş pozğunluğumuz əmələ gəlir. Bütün bunları bərpa etmək üçün, stresdən qaçmaq üçün, yaddaşımızı, ən əsası görməmizi yenidən bərpa etmək üçün gündəlik olaraq biz Marinorm balıq yağlarından istifadə etməliyik. Bütün ailə üzvlərimiz, uşaqdan tutmuş böyüyə görə. Təşəkkürlərimi bildirirəm Marinorm balıq yağlarına. Və mənim əzizlərim, mən çeşmə sularını diqqətinizə çatdırmaq istəyirəm. Əslində çeşmə suları bizim Azərbaycanımızın bir sərvətidir. Şahdağın zirvələrindən süfrələrimizə gələn həm qazlı, həm də qazsız bizim sularımızdır. Əsas məsələ ondan ibarətdir. Bu çeşmə sularının qapaqları Almaniyada istehsal olunur və bir dəfə istehsal olunan, bir dəfə istifadə olunan şüşə qablarda sizə təqdim olunur. Şüşə qabların keyfiyyətini bizdən çox Ceyhan müəllim daha yaxşı bilir və bizim bütün uşaqlığımızı yadımıza salan, baxın bu qızıl quyu limonatlarıdır ki, sizin süfrələrinizi bəziyir, onların dadı tamı doyulmazdır. Siz də istifadə edin çeşmə sularından və qızıl quyu limonatlarından. O ki, qaldı Belçikaya, mənim əzizlərim, elə ki, çıxış yolunun vaxtı zamanı gəldi. Ümumiyyətlə, hər gün 17:30 üçün özünüzü hazırlayırsınız masanızın üstünə. Bax, bu Belçikalardan alıb yığırsınız proqramımıza. Baxa-baxa, bilirəm ki, əsəbləşirsiniz bu proqrama baxanda. Əsəblərimizi sakitləşdirmək üçün bu Belçikalar bizim köməyimizə gələ bilər. Təşəkkürlərimi bildirirəm və bugün Ceyhan bəy bizə bir peşəkar kimi demək istəyirəm ki, valla bizim məhsullarımız, yerli məhsullar heç də xarici məhsullardan heç də geri qalmır. Azərbaycan məhsullarına bir alqışlar. Hələ məhsullar, öz məhsullarımız, öz içkilərimiz, valla bunu dəfələrcə mən eksperiment eləmişik də, heç də çəkməyəcəm hansı ölkələr. Xarici ölkələrin heç bir soqlarından, sularından heç də geri qalmır. Çünki təbiidir, çünki Azərbaycanımızın milli sərvətidir. Biz biraz öyrəşmişik, hər zaman elə bir ki, xarici məhsullar özü tutmağa, xarici geyimlərdən istifadə eləyək, xarici produktlar alaq, ərzaqlar alaq, amma xeyr. Xaricdə həmin məhsul keyfiyyətlidir. Bizim ticarətçilər onun keyfiyyətsizini alır deyə. Amma burada istehsal olunur. Amma bugün süfrələrimizin bəzəyi olan, bax bu, qızılquyu və çeşmə doğrudan da keyfiyyətlidir. Və bugün Ceyhan bəy bizə Dadlı Dünyanın, mənim əzizlərim, Dadlı Dünya restoranlarının endirim kartlarını gətirib, icazənizlə mən bu endirim kartlarını həm bizim ekspertlərimizə təqdim edəcəyik. Bu qəşəkdə hələ çıxış yolunda adını çəkəcəksiniz, ümumiyyətlə pulsuz yeyib içəcəksiniz orada. Bu bir
bir dəfədir, yoxsa həmişə gedə bilərik bu endirim kartı? Təşəkkür edirəm və sizin hər birinizə də verəcəm. Buyurun, zəhmət olmasa. Endirim kartlarıdır, restorandan istifadə edirsiniz və dostlarınıza da verə bilərsiniz. Dostlarınıza da verə bilərsiniz. Buyurun, paylayın sizdə. Endirim kartlarınızı gedəcəksiniz Dadlı Dünya restoranına və endirimdən istifadə edəcəksiniz. Belə, mənim əzizlərim, deyin görün, biz Ruslanla əlaqə saxlaya bildik, yoxsa yox? Telefonla zəng çatdı mı? Telefonla zəng çatmadı. Amma biz hal-hazırda, mən istəyirəm, Rusların biz şəkilini də göstərək, operatorlarımızdan xahiş edək. Xanımın şəkilini istəmirəm göstərək, amma Ruslanın şəkilini göstərək. Əgər dostlarından görən varsa, Ruslan bəyə müraciət etsinlər. Desinlər ki, övladlarının nənəsi, yəni onun qaynanası Tükazban xanım hal-hazırda bizim studiyamızdadır. Və biz onu səsləyirik, biz onu səsləyirik ki, o, belə deyim də, övladlarına, oğluna, qızına sahib çıxsın. Bundan gözəl həyatda heç nə yoxdur, Ruslan. Vaxt gələcək, sən bunun peşmançılığını çəkəcəksən. Sənin yerində olan indi kişilər var ki, o uşağı tapmaq üçün sən bilirsənmi, dünyanın dörd bir tərəfini gəzirlər. Sən bilirsənmi, xəstəxanaların qapılarında dayanırlar günlərlə, aylarla. Nə var ki, bircə övladım olsun, onun bir ətrini duyum. Sən hələ hiss eləmirsən ki, sənin gül kimi bir oğlun, bir qızın var. Onlara sahiblən. Bunda çox taq, ona görə. Sahiblənə bilmir. Mən istəyirəm ki, Rusların anası ilə bizim çəkiliş qrupumuz evlərinə getmişdi. O sujeti biz izləyək. Kazvan maraqlanırsa, bircə dənə oğlu var onunla maraqlanır. Bircə dənə oğlu var, bir gəlini, bir oğlu yol aparmayıb, küçələrə salıb. Geçsin onunla maraqlanacaq. Uşaq ona telefon da alıb, oğluna telefon da alıb, kızınla da maraqlanır. Niyə maraqlanmır ki? Ruslan çox yaxşı maraqlanır. İşləmir, oğlum iş yox. Biz çıxış yolu olaraq, gördüyünüz kimi, həftənin üçüncü günləri işsiz insanları işlə təmir edirik. Biz sizin oğlunuzu işə düzəldirik. İşə düzəldək. Düzəldəndən sonra alimenti verəcək uşaqlar. Niyə vermir, niyə necək? Özü tək canına, nə... İndi haradadır sizin oğlunuz? İndi gedib işi də alıcır, 8-8-də. Və siz özünüz nəvələrinizlə maraqlanırsınız? Nə deyim maraqlanayım, nəvə mənlə maraqlanır. Yox, ən azından, o uşaqdır. Nəvə mənlə maraqlanır, niyə? Mənim nəvələrimi qoydu ortalıqda, həmən tükaz bu. 16 yaşı var indi mənim nəvəm, Ruslanın böyük qızım. Mən onu da alıcıra gedirəm, çünki onun anası nə tərdim ona qarşı, mən də ona qarşı, onun anası bana neyini? Neyini, belə deyək. Mənim uşağımı saldırdı, 10 sütka içəyirik. Yaxşı oldu. O qanundur. Belə deyək, alimenti verməyəm də qanundadır. Heç bir günahı yoxdur. Siz özünüz öz heç olmasa, öz ağrı çəkdiyinizi göstərin, o uşaqlara diqqət edirin. İmkanınız yox. Nə, imkanım yox. Yox, mənim imkanım yoxdur. Mən şəxsən, öz şəxsi maşınımla, avtomobilimlə sizi götürürəm. Çəkişlə bir də gedək ki, nənəsi gəlib sizlə danışmaq istəyir, görüşmək istəyir. Görək, qarşı tərəf nə buna reaksiya verəcək. O uşaqları deyirəm. Götürək aparaq, siz mi arzulamırsınız o nəvənizi? Arzuluyuram, niyə arzulamıram? Gəlin siz bu böhlüzü də eləyin, gedək, görək bunun axırı nə olacaq? Gedərim, getməliyim, gedərim, ancaq o gəlin adam deyil. Qlobal qorxu və səbəb hisslərdən gəlir. Qız anası, qız atası qızını evdən köçürdür, demir ki, çıxdın evimdən, öldün. Artıq getdin sənlərə. Elə deməlidir, Ceyhan bəy. Bizim dədə-babadan, biz müsəlmanıq, biz Azərbaycan xalqıyıq. Qız getdi də, fəsə o. Niyə? Bilirsiniz bəlalar haradan başlayır. Ceyhan bəy, bu, Ceyhan bəy, keçən həftə... Bu mənə toş yaxın gələn deyil, mənim qohumlarımda var belə hadisə. Bilirsiniz haradan bəla haradan başlayır, qız anası oğlunun ailəsinə qarışır, qızının ailəsinə qarışır, onda bəlalar oradan başlayır. Qızın ayağı yer alır ki, mən neynəsəm, anam mənim arxamda dayanıb, qaynana hörmətsizliyi başlayır. Bir dənə şey olan kimi anaya zəng edir ki, anam mənə qaynanan belə elədi. Ana girir ortalığa, ona görə qız anası, qız atası qızını köçürdürsə, biz sizə vaxt qarışmalıdır. Əgər kişi onu aç-sus saxlayırsa, döyürsə, söyürsə, pis vəziyyətdə, acınacaqsız vəziyyətdə saxlayırsa, o zaman heç kim balasını kusura tapmıyor. Ceyhan bəy, çox üzr istəyirəm. Ceyhan bəy, saxlayırıq o nəvələri nənə. Nuranə xanım, məncə Ceyhan bəy fikir və hörbətindən yanaşıram, amma baxın, mən bir söz deyim, hər bir halda bilmirəm, indi ekspertlərimiz məndən razılaşar, yoxsa yox.
əvvəldən niyə vermirsən qızı belə bilirsən? Ekspertlərimiz bilmirəm razılaşar yoxsa yox, amma valideyn məncə hər vaxt övladın yanında olmalıdır. Onu istəyərəkdən yox ha. Mən alqışlayıram xanımı, qızının yanındadır. Nəvələrinin sahib çıxıb. Sahib çıxıb. Sahib çıxıb. Belə vəziyyətdən sonra sahib çıxıb. Belə vəziyyətdən sonra. Aydınlaşdırın. Elə hisslənməyin xanım, elə aqressiv olmayın. Bilirsiniz, bax sizin elə bəla bizlərdən gəlir. Bəla bizlərdən çıxır. Xanım belə aqressiya ilə, əsəblə yanaşırsa, elə qızının da ailəsinə, yeznəsinin ailəsinə əsəblə, aqressiya ilə yanaşıb. Ona görə bu vəziyyətdə var bu dəqiqə. Qaydana dedi ki, 16 yaşında bir dənə sizin qızınız uşaq üstə gəlib, hə? Ay, nə yaxşı da, nə sonradan bilmişik? Yaxşı da, nə olar, yaxşı da. Sonradan bilmişik nədir? 16 yaşında qızı olan ataya ərə vermisən qızı, özün... Demirsiniz ki, 16 yaşında deyir, qızım, nəvəm qalıb deyir ortaqda, ona baxıram, demədindir? Hə? İndi var 16 yaşı, o vaxt balacaymış uşaq. Amma xəbərimiz olmuyor. Yox, sizin qızınız uşaq üstə gəlib, uşaq üstə gəlib, də fakt. Ay, elə şey olur. Bilməyiblər. Ay, xanım, ay başınıza dönün. Biz hamımızın evladı var, deyirsiniz belə də. Birincisi, mən evladıma bir ağları ilk sujetdə getdi. Evladımızı atana kimi. Evladımızı elə tərbiyələndirməli ki, axırda da belə problemlər çıxıb biz müdaxilə eləməyək. Əgər siz burada canlı efirdə ekspert üstünə bu vəziyyətdə gəlirsə, görün də yeznənin başından oyunlar açmışsınız. Mən düz deyirəm. Əgər siz efirdə, millətin efir qarşısında, canlı efirdə bir Azərbaycan xanımı kimi belə bir aqressiya göstərirsə, görün də yeznənin başından oynatmışsınız. Əşi, atma, atma, ay qurbansın. Siz burada gəlib bu sənədləri bu göstərməkdənsə, ilk gündən verdiyiniz, köçürdüyünüz qızın anası ilə, qaynanası ilə gözəl münasibət saxlayırdınız. Qızınıza dərs verirdiniz ki, get, qulu olmalısan birinci qaynanabın, sonra gəlin olmalısan, xanım olmalısan. Birinci gedən gəlin getdirsə, birinci məcazi mənada, biz dədə-babadan belə görmüşük, Azərbaycan xanımları gəlib evinə birinci evinin qulu olub, sonra xanım olub. Bura gələn necə Avropa, ora gedirik? Avropalaşmışıq indi biz, Avropalaşmışıq indi, yox, gələn kimi məmnən olmalı, əllə-əllə olmalı, xeyr. Birinci biz bunu görmüşük, Azərbaycan xanımı dünyada birinci xanımdır. Gedib evinin birinci qulu olmalıdır, sonra xanım olmalıdır, sonra yegəmonluq eləməlidir. Ceyhan bəy, o xanımı da xanım eləyən evdə bəy olmalıdır. Kişi olmalıdır o xanımı xanım eləyən. Hanı o kişinin ortalıqda yoxdur axı? Niyə yoxdur gözünlə görüb bayaq gələndə, niyə yoxdur? Uşaqlarla bərabər anasını göndərsin, bir qaynanasını ziyarət eləsin. Geçsin orada yaşasınlar 3 gün, 4 gün, 5 gün. Qoy o arvadın başı şişsin, desin, ay oğul, gəl ailəvi götür də. Mənim dövsəm bir vaxt balalar var. Özü geçsin, uşaqları var, özü geçsin. Gəlin qaynananın ayağına gedər, qaynanan gəlinin ayağına getməz. Mənim bir otaqlı evim var, daxmada yaşayam, o kimə nə daxili var? Kimə nə daxili var? Mən balalarımı bir otaqlı daxmada saxlayıram və yaxud gələcəkdə bilmir, sarayda yaşayacaq. O nə deməkdir? Mən şəxsən özüm evlənəndə həyat yoldaşıma çox-çox üzr istəyirəm. Mən qarşımda oturdum, dedim, ailə həyatı qururuq. Çörəyi yesəm, çörəyi yiyəcəksən, bal yiyə, çörəyi yesəm, bal çörəyi yiyəcəksən. Daxmada yaşasam daxmada, sarayda yaşasam sarayda. Razısınsa başımı tacı edəcəm səni. Azərbaycan evladıyıq biz. Mənim xanımım razılaşırsa bir kərə ilk dəfə dedim ilk gündən anama da, qaynanama da mənim ailə həyatıma müdaxilə etməyəcəksiniz. Müdaxilə etməyəcəksiniz. Müdaxilə eləmək olub. Amma mən o kulturunu, hər şeyi səbrindən yoluna qoyub demişəm mənim ailə. Haçan ki atalar, analar ailələrinə, evladlarının ailə həyatlarına müdaxilə edəcək, o evdə bərəkət olmayacaq, o evdə sonda ayrılmaqdır. Orada müdaxilə olub da, oğlan da icazə verir müdaxilə etməyə. Şey olmuşsan da, ailəyin başının üstündə dayanmışsan. O dayanmayıb da, o sahiblənə bilmir. Mən burada yenə səslənirəm. Eləməyib də. Ruslan hardadırsa, ailəsinə sahib çıxsın. Ruslan biraz kəfində, yaxşı eləyir, gəzir özü üçün. Ondan da öylə, qızın var da, başa düşürəm ərköyündü. Başa düşürəm. Ərköyün deyil, gəl. Yox, başa düşürəm ki, sən... Ərköyündür, mənim qızımın indi get. Anam, bilirəm, yox, heç kimi qıraqdan əslində belə yuruldamaq asandır. Hər kəs öz həyatını yaşamaq. O uşaqlar tutsun əlindən, o 88-in astanovkası var, geçsin orada dayansın, ataları gələndə uşaq atasının qabağına qatsın, 5 kişi onu orada üzünə tüpürəndə o kişi düzələr. Bura niyə gəlmirsiniz? Bura gəlincə ora gedəyiniz də. Siz elə bilirsiniz, ora getməyiblər. Bizim çəkiliş qrupumuzda ora gedib, biz dəfələrlə onu axtarmışıq. Vasif bəy, axtarmışıq onu, narahat olmayın. Biz onu axtarmışıq da. Axtarmışıq da, biz axtarmışıq da. Biz anı ilə bərabər o Ruslanı neçə aydır artıq axtarıq? 2 ildir.
Bu, onlar 2 ildir, biz 2 ayda axtarırıq. 2 ayda nəzərən belə gəzərəm. İndi neyin Ruslan dərdi çəkir? Necə yəni haqq var, hüquq var, ədalət var, uşaqlarına sahiblənməlidir, uşaqlarına baxmalıdır. Bəli, buyurun. Xanımın bura gəlməyinin mən etiraz etmirəm. Yəni xanım təbii ki bu xanım çıxış yolu axtarmaq üçün gəlib, çox düz eləyib gəlib. Çıxış yolu yaradılıb bu veriş. Bir dəqiqə xan. Xanım bir dəqiqə. Düz deyir. Xanım yəni çıxış yolu. Onda mən də hər yerə çataraq təhqir eləyərəm bu veriş. Siz bir dəqiqə xanım çıxış yolu. İcazə versin. Gələn yalandan aldadırlar adamları. İcazə versin mən danışım. Verirəm, niyə vermirəm ki? Deməli, xanımın bura gəlməyinə bizim heç bir etirazımız yoxdur. Mən ümumiyyətlə razılaşmıram ki, xanıma etiraz edək ki, siz bura niyə gəlmirsiniz? Çünki bura inanıb gəlirlər. Və mən inanıram ki, xanım bütün yolları keçib gəlib bura. İndi nə yollar keçibdir o. Amma xanımın mənim üçün problemli, indi bilirsiniz, biz danışırıq, heç nə ortaya bir çıxarda bilmədikdə nə olacaq? Bu xanıma biz nə məsləhət verək? Xanımın sadəcə olaraq problemi nədir? Bax, ziddiyyətli, belə deyək də, ziddiyyətli məsələlərə toxunur. Deyir ki, birinci deyir ki, Ruslanla biz vəziyyətimiz çox ağırdır, yaşaya bilmərik, uşaqlarını saxlamayacaq. O zaman siz ay sağ ol, əgər yaşaya bilməzsinizsə, o zaman nikaha xitam boşanmaq üçün müraciət edin, boşansın və bununla da məsələ bitsin. Yalnız aliment qalsın ortada, aliment də vermirsə, bir insanın alimenti verməməsinə görə öldürə bilməzsiniz. Yəni siz belə deyək də, yenidən bir cinayət törədə bilməzsiniz. Biz onu sizə məsləhət görmürük. Biz məsləhət görürük ki, Nəriman Ibrahim məhkəməsinin qətnaməsi var. Düzdürmü? Necə? 2 də məhkəmə. Necə? Qətnaməsi. Nəriman Ibrahim məhkəməsinin qətnaməsi ilə bağlı Nəriman Ibrahim icra şöbəsinə müraciət edirsiniz. Ruslan, mən xəbər var. Aha. Deməli, Ruslanın anası Sona xanım söyləyib ki, sabah Ruslan bizim efirimizə gələcək. Ruslan hal-hazırda işi yoxdur. Ona görə alimenti verə bilmir. Hər həftənin 3-cü günü biz işə düzəltməklə məşğul oluruq axı burada. Ana dedi, bayaq görmüşəm. Deməli, sabah Ruslan gələcək bura, iş özünə axtaracaq. Mən çox sevinərəm o gəlsin, özünə iş tapsın və ailəsinə sahiblənsin. Amma xanım görüb, Nurhanə xanım ki, iş başındadır. İşləyir, maaşını da alır. O marşrutda boş-boşuna işləmir ki. Gəlin, səmimi olaq da. Bax, o Sona xanımdan da mən dönə-dönə xayiş edirəm. O da bir ağbirçək anamızdır. Çox deyil, səmimi bir xanım idi o, Ruslan anası. Biz sizi Sona xanım... Çox deyil ki, nəvə gəlsin, mənə axtarsın. Efirimizə də dəvət etdik sizə. Sona xanım, mən bir daha buradan sizə müraciət edirəm. Siz də bir ax saçlı bir anamızsınız. Ortada 2 nəvə var. O nəvə sizin də gözünüzün işığıdır. Bu ananın da gözünün işığıdır. Amma fakt, bu dəqiqə həqiqət nəyi göstərir? O uşaqların çörəyini, yeməyini, geyimini kim eləyir? Tükəzban nənə eləyir. Sona xanım. Halal olsun. Siz eləmirsiniz. Tükəzban xanım eləyir. Tükəzban xanım o uşaqları studiyamıza gətirmişdi. O uşaqların səliqəsi, əyni, başı, geyimi hamısını nənə alıb. Niyə bu nənə almalıdır ki, nənə təqaüdünü özünə xərcləmə, elə deyil axsaqqallar, elə deyil təqaüdünü kimə xərcləməlidir, özünə xərcləməlidir, düzdür? Nənə bəyəm təqaüdünü nəvələrə olar, hədiyə alsın, ad günündə alsın, düzdür mü? Bakıya gələndə alsın, amma bu onun çörəyini verməli deyil ki. Nurhanə xanım, o birisi nənənin danışığını gördünüzdə nə cür danışır? Deyir, nəvə mən axtarsın. Nənə necə deyə bilər? Nəvə necə axtarsın? Balaca uşaq gedib nənə nətər axtarsın? Birinci, ikinci sinif şagirdi, gedib nənə axtaracaq. İkinci sujeti var. Yox, nənə elə axtarmaz. Nənə anasının əlindən tutaraqdan axtarmaq lazımdır. Sənə qurban olum. Mən gedərəm, məsələn, onları ilə barışdıraram. O qaynana ilə gəlinin arasında olan soyuqluq nəvələrə sizə aparacam, barışdırasınız. Mikrofonu götürün. Mən gedirəm, o xanımdan da xoşum gəldi yeri gəlmişkən, gedib onun bir çayını içərəm. Barışdıra bilərsinizmi? Bu ailəni barışdıra bilərsiniz. Ümumiyyətlə, Ruslanı tapsaq barışdıra bilərsiniz bu ailəni. Baxıram ki, bax, xanım çox gözəl, dünya görüşlü xanımdır. Bax, el deyirsiniz, uşaq düzdür, körpə uşaq nə bilir ki, gedin nənəni görün, bəlkə heç tanımır, eləmir də. Siz bir dəfə düşün, götürün uşaqları, qız anasısınız da. Hara getirin, siz xoşbəxt olsun. Siz yox, uşağın anası. Onu deyirəm, bəlkə uşağın anası da cavandır, bilmir. Amma bizim ağbirçəyimiz var burada. Siz onları çocuq xayiş edin. Ceyhan Bey, hara getsin? Siz bir cəhd eləmişsiniz mi barışdırmaq onları? Münasibət qurmağa çalışmışsınız mı? Münasibət qurmağa. Onları bir barışdırmağa, mehribanlaşdırmağa. Bax, deyir, məsəl üçün, gəlinindən heç nə görməmişim. Siz cəhd eləmişsiniz mi, aparmışsınız mı? Qız anasısınız da, qız anası biz nətərdir, deyir, qız anası deyir, biraz boynu sınıq olurdu. Amma bəmişə biraz, qız anası gələk biraz... Ona demirəm, utanam deməyə. Güzəş getsin. Gözlüyə qurban olum, işin içində görürsən axı sən.
sən işin içində olsun. Belə bir hadisə işin içində atırım, nifrət eləyirsən. Çox üzr istəyirəm, mən biraz əsəbləşdim. Çünki belə bir hadisə mənim yaxınlarımın başına gəlib. Ona görə mən biraz aqressiyaya gəldim. Çox əsəbləşdim. Amma yenə də susuz da. Ceyhan, xanım Ceyhan bəy, xanım ar eləyir, utanır çox şey məqamları açmağa, amma əslində həqiqətləri danış. Valla sizin burada utanmağınıza bir əsas yoxdur. Hər şey düzgün müzakirə olunsun. Yox, sadəcə olaraq bir ananın, bilirsiniz, qızına baxır, qız hal-hazırda çalışmır, işləmir, qıza baxır, nəvələrə baxır. Amma Ruslan da, belə deyim də, sahiblənmir öz həyat yoldaşlar uşaqlarına və... Ruslana da, düzdür mü? Ruslana da, hamı düzdür, Azərbaycan evladı, kişi idi, düzdür. Ailə qurmusansa, qardaş, yəni... İşin də yoxdur, gəl və çıxış yolu, əgər müraciət eləyibsə, bu qədər güc toplayıb xanım gəlib sefrə, çıxış yolu axtarırsa, sən də bir gəl evlatların var, bəlkə öz kəfə yaşayan insansan. Amma dəfələrlə gəlib. Sən də gəl çıx balalarına sahib çıx, ac, bir sənə tərdir. Bu söhbət qardaşı, də burada bitsin də. Bitsin bu söhbət, duz çörək yiyəcəsin, acından öləcəsin, balalarınla bir yerdə otur ya, yaşa. Gəl çıx ortalığa, balalarına sahib dur. Yəni, bu yaşlı qadındır. Bugün var, sabah yoxdur. Balaların ortalığında qalacaq yoldaşından. Gəl, çıx ortalığa, balalarına sahib dur, ailəvə sahib dur. Bugün var, sabah yoxdur. Ondan sonra nə olacaq? Sən orada kefində, burada kefində, amma o da düzgün deyil. Öküz batanda yiyəsi ondan. Biz siz nətərdik? İşləmirəm, iş yoxdur. Yox, Azərbaycan Respublikası burada günü-gündən çiçəklənir. İşdə var, hər şey var. İşləməyən yoxdur. İşləməyən çoxdur, istəməyən çoxdur. Təəssüflər olsun. İndiki dövrdə iş yoxdur. İşləmək istəyən üçün hər yerdə iş var. Gedib hamballıq eləyərəm, balalarımı saxlayaram. Yük daşıyaram, yer silərəm. Balalarımı saxlayaram. O boş söhbət. Bircə dəqiqə. Buyurun. Üzr istəyirəm, mən ekspertləri, yoldaşları, Nazanam, hamımızı salamlayıram. Tamaşaçılar da Anur xanım sizə şəxsi hörmətim və sizi salamlayıram. Bilirsiniz necədir? Qadını xəyanətdə bağışlamaq olmaz. Amma qalan o müəyyən çaşmamazlıqlar, zətlər ki var, onu tənzimləyib düzü qoşmaq olar. Sir o oğlanın anası, indi ağbırçaydı, eniş yoxuş görmüş adamdı, tənzimləyə bilər. İndi mən uşağam və yaxud da qanmıram, və yaxud da sıxı durumum var, mən çölə atmalı deyirəm ki. Hamısı tənzimlənməlidir. İzləyəcəyik. Dünya görmüş xanımsan, baxma gənclikinə. Həqiqətən siz, mənim sizə çox böyük inamım və itibar. Mən bilirəm ki, siz geçsin, bu barışdırasınız. Aqsaqqal, barışdıraq mı? Bu ailəm barışdıraq. Amma, mən xahiş edirəm oğlandan da, xahiş edirəm yadın, oğlanın yezdən anasından da, bir çaydan da ki, tənzimləsin o iki görüpən xatirinə. Mən barışığa bu şərtə gedərəm ki, gəlin uşaqlarının əlindən tutar, minər mənim maşınıma, gidərik, bibib, qapını döyərik. Mən inanmam ki, siz yerin gedər. Yaxşı, indi belə deyək, mən başa düşə bilmirəm. Nazirə xanım, xanım mı uşaqlarını götürüb ora getməlidir? Nə üçün? Niyə oğlan öz, belə deyim, həyat yoldaşının uşaqlarının arxasınca getməlidir? Tərsinə mi olmalıdır? Biri o dolanda, biri solar. İndi Diyanın belə dəvə kimi kinli durum, elə deyil axı. Yaxşı, bir sujetimiz gəlsin, mən onunla razı deyiləm. Mən üzr istəyirəm, bax, oğlanın anası, bax, indi danışdı. Mən Tükazbanla ağızlaşa bilmərim, başına dolanım. Tükazban qızının biri çıxıb evdə oturur. Oğlunu çağırdıb qaynatasının həyətində dam tikib orada oturur. Niyə mənim oğlum getsin, onun dədəsinin evində yaşasın? Niyə? Mənim oğlum cəmat Bakıda yaşayır. Mənim oğlum geçsin Salyanda, gəl mənim atamın evində qal, işləmədə. Tükazban 100 söz danışdı televizorunə. Orada bir yaşlı kişi var idi, dedi ki, ayıbdır, elə sözlər, sənin qızının ailəsidirsə, elə sözləri sən danışma. Mənim evimdə kim var? Bir bu uşaqdır, bir demənim. Kim burada çılbaq gəzir sənin qızın otağına? Elə aparırsan. Kim var? Ruslan da səhər çıxır, axşam gəlir. Bu uşaqla mənim, kim lüt gəzirlər evdə? Evdə lüt gəzən var, Qızın anası qıza deyər ki, qızım, getdiyin yerdən meydan çıxmalıdır səni. Ailədən çıxmaq olmaz. Yox ki, Ruslan 88-də işləyir, qoy mən sözümü deyim. Ruslan işdən gəlir, kvartirant qalırlar, xut orada. Zəng edib ki, ana, qapı açıqdır, heç kəs yox. Deyirdim, ay bala, nə tərif, veçləriniz nə yaradın? Beşi də yükləyib, Tükazban gedib Salyana. Maşın gətirib, beşi də yükləyib. Qızını da götürüb, uşaqları da götürüb Salyana gedib. Deyir, görürsən, mənim başıma nə işləyib. Əyəqqablarına kimi, çəkələyənə kimi.
Hər şeyini yığıb apardı. Mənim uşağım paltar tapmasa. Heç nədən, öz başına anası idir da. Bu geçsin, Ruslan Adalından salyanı. Mən belə görüb götmüşəm, kişidən icazəsiz qadın öz başına iş görürsə, o qadınla o kişinin heç yaşamağı düzgün deyil. Əslində, kişidən icazə almamışdır. Ailə başçısının, xəbəri olmadan nəinki kötü yığıb aparmaq, evdən çıxmaq olur, özü olmaz belə. Amma biz bunu qarşı tərəfdə dinləyərik, görək onlar nə deyir. Axşam tərəfi idi, gördüm bu telefonu götürüb, ora-bura yoxluyur. Nömrə axtarır, qız nömrəsi axtarır, məni başa düşür. Bəli, başa düşür. Götürüb o oğlumla işləyən axıran oğlan var. Onun nömrəsinə zəng edir. Adını yazmayıb, eləcə qız qayıt yazıb qabağına. Bu da elə bilir qızdır. Buna zəng edir, sağa düşdü. Bu da tez qalxır, alo deyin ki, baxır ki, oğlandır. Tez adı o yerdir, yerinə qoyur. Dedim, ay bədbəxtin oğlu, elə oğlan da işləyir. A, nə əlində idi? Arvadın zəng edir sabahdan oğlana. Qız axtar. Qurmaq istəmir. Bax, yenə deyirəm, orada da, onda mən hiss edirəm günahı var. Münasibət yaratmaqdır. O, övladların, nəvələrin xatirinə hər ikisində qoşulmalıdır. Münasibət yaratmalıdır. Mən belə... Burada bir qısqanclıq da var. Yəni, normaldır. O... Telefona baxmaq sevdi. Kəzban xanım. Mikrofonu verin zəhmət olun. Kəzban xanım, mən sizdən yaşlı, mən sizin nəvəmiz, oğlumuz yaşındayam. Amma burada böyük məsuliyyət, böyük gücsüzlük sizə düşür. Böyük ağbirçəklik, də ağsaqqallıqdır. Sizin sizə düşür. Çünki siz qız anasınız. Siz istəsəz komprimesə də gedərsiniz, hər şeyi qoluna qoyarsınız. Barışdırmaq olar mı? Əlbəttə olar. Amma ki, biraz təmkinlə, biraz səbirlə. Mən Ruslanın bir daha şəklini göstərmək istəyirəm, proqramımızın sonudur. Göstərmədən, Ruslan, və buradan Ruslana səslənmək istəyirəm. Əgər Ruslanın dostları varsa, bilirsiniz, el qınağı, bilirsiniz də, çox güclü olur. Ruslanın ətrafında olanlar, dostları, yəni Ruslanın bugün xəbəri olmadısa, mən bilirəm ki, xəbər var. Amma xəbəri olmadısa, siz ona söyləyin ki, sənin oğlun və qızın səni gözləyirlər. Oğluna və qızına sahib çıx. Övladlarına sahib çıx ki, Kəzban xanım illər keçəndən sonra deməsin ki, Ruslan, sənin oğlunu, qızını mən böyütdüm. Mənim təqaüdüm hesabına böyüdülər. Sən o sözü eşitməmək üçün bugün get övladlarına sahib çıx. Əlin sağ, ayağın sağ. Həm də Nuranə, bir arxayınçılığı var yəqin o Ruslanın. Bilir ki, Kəzban xanım yaxşı baxır, onların körüq çəkməyə qoymur deyə əlin atıb başının arxasına, xanım özü gözü ilə görüb ki, bugün işdə olur. Ona görə deyir ki, əşi, baxırlar da, qoy baxsınlar. Baxırlar da, bəli. Çünki yaxşı baxır. İnsanlar çoxdur, belə düşünən bəylər çoxdur. Baxırlar, qoy baxsınlar. Bizi nə tərdir? Təşəkkür edirəm sizin hər birinizə. Orada desin, orada desin, axırı barışıq olacaq. Biz çalışacaq, çıxış yolu olaraq biz çalışacaq ki, Ruslanla görüşək. Nəhayət ki, əziz tamaşaçılarımız bu ailəni barışdıra bildik, yoxsa bilmədik, siz buradan xəbər tutacaqsınız. Mən təşəkkürlərimi bildirmək istəyirəm Ulduz 91.11-ə, bizim ekonom taksiyə, bizim bütün çəkiliş qrupumuzu çəkiliş meydanlarına aparıb gətirən bu ekonom taksidən siz də istifadə edin. Şəhərin hansı yerinə gedib qayıtsanız, inandırım sizi ki, çox ekonom olduğunu siz də hiss edəcəksiniz və mən Nur Studio adını çəkmək istəyirəm. Xüsusilə Könül xanıma, Sevinç xanıma, Xəyəli xanıma dərin təşəkkürümü bildirmək istəyirəm. Əzizlərim, Ağ Çiçəyim Gül Salonu hər zaman bizimlədir. Onların hər birinə təşəkkür edirəm. Ceyhan Nura bir daha təşəkkürümü bildirirəm. Əziz tamaşaçılarımız, siz də əgər dadlı milli fast foodlarımızdan yeyib nuş etmək istəsəz, buyurun 28 mol və gənclik molda olan dadlı dünya restoranlarına müraciət edə bilərsiniz. Və Dəniz Studio Web Studio-ya təşəkkürümü bildirmək istəyirəm. Əgər siz də saytlarınızı yaratmaq, ümumiyyətlə sayt hazırlatmaq, saytlarınızın qorunmasını təmin etmək istəyirsinizsə, Dəniz Web Studio-ya müraciət edə bilərsiniz. Elə çıxışyolu.az saytının da yaradıcısı da elə Dəniz Web Studio-dur. Təşəkkürümü bildirirəm ekspertlərimizin hər birinə. Amma belə deyək də, bizim bu barışdırma məsələmizdə iştirak edəcəksinizsə, bəri başdan sizə təşəkkürümü bildirirəm. Alimət versin, ya barışsındır. Vəssalam, iki yoldan biridir.
iki yoldan biri. Teşekkür ederim size, sabaha kadar.